Hamıya salam. Bugün 10 sentyabr 2007-ci ilin bugünün giriş işgatına insan hakları müdafiyatçısı, etik istihlaç anlayışının banisi ve body shopun yaratıcısı Anita Roddick hayatını yitirdi. 1970-ci ildə çıxdığı Kaliforniya səyahətində gördüyü body shop adlı düşanın konseptini çox bəyəndi və 1976-cı ildə əri Cənubi Afrika Respublikasına işləmək üçün getdiyi də həmin dükanın bütün məhsul və broşurlarını olduğu kimi kopyalayaraq özünə body shop adlı düşan astı. İş başta məhsullarını sata bilmək üçün lokal bir xəstəxanadan aldığı CD nümunəsi tüplərini istifadə edirdi və bu tüplər kifayət qədər olmadığına görə eyni tüpləri dəfələrlə doldurub satırdı. Belə işte iş geri dönüşündən heyvanlar üzərində test edilməmiş, təbiət dostu məhsullar satmağa qədər təkamül etdi və etik istehlak anlayışı yaranmağa başladı. 6 ay sonra şirkətin 50%-ni təmirxanasıya sataraq onun təmirxanasında özünə növbəti dükanı açdı. Əri geri qayıtdıqda isə işləri böyütmək qərarına gəldilər. İş başı 25 məhsul satırdılar. Əri geri qayıtdıqdan sonra isə 84-cü ilə qədər 138 dükana sahib oldular və bu dükanların 87-si ölkədən kənarda yerləşən dükanlar idi. Eyni ildə London birjasında listingə açıldı və listingə açılma qiyməti 95 pensə bərabər idi. Eyni zamanda səhmlərin 27,6% Roddick'in özünün idi. 8 il ərzində bu qiymət 11,000% yüksələrək 105 dollardan baha qiymətə satılmağa başlandı. 1987-ci ildə isə Anita şirkətin ad hüquqlarını Kaliforniyadakı düşən sahibindən 3,5 milyon dollara satın aldı. 2006-cı ildə şirkət 1,1 milyard dollara L'Oreal şirkətindən satıldı. Baxmayaraq ki, body shop özü etik istehlak anlayışına sahib bir şirkət idi. L'Oreal'a, yəni heyvanlar üzərində test edən bir şirkətə satılmağı qəribə bir hal idi. Şirkətin 65 ölkədə 1000-dən artıq məhsulun satıldığı 3000-dən artıq dükanları var idi. 2017-ci ildə isə şirkət yenidən Nature adlı Braziliyalı bir şirkətə eyni qiymətə 1,1 milyard dollara L'Oreal tərəfindən satıldı. Şirkətin sahibi olan Anita 1971-ci ildə İş kızını doğurarkən yoluxduğu hepatit C xəstəliyindən ömrün axırına qədər əziyyət çəkdi, amma 2007-ci ildə beyin qanamasından həyatını itirdi. Şirkəti L'Oreal şirkətinə satana qədər qazandığı 90 milyon dolların hamısını xeyriyyə qurumlarına vəsiyyət etdi.